Geldik Karadağ rayonuna. Şeye gedirik. Söndürək. Arada bizdən başqa heç kim yoxdur. Ancaq yağış yağır. Soyuq, yağış. Ay. Ölçümdən ayaq izlərini çək burada. Kimsə ayaqqabısı olmayıb, çorabına çıxardıb ayağına girsən. Amma çox yük ayaq var, 50 razmır deyəsən. Hal-hazırda Qobustan yolundayıq, əziz dostlar. Çatırıq Qobustanın qayalarına, muzeylər var orada qəşəng. Çəkək. Əziz dostlar, Qobustan qayalarına az qalıb. Bir dənə sakitçiliyə baxın. Təmiz hava, ancaq sakitçilik. Bir dənə çək ətrafı. Elə maşınımız da düşsün. Çox sakitçilikdir də. Adamın necə deyim, əsəbləri, stressləri sakitləşir. Girişdə kassa var. Bura kassada, ağ budka. Oradan ödəniş edebilirsiniz. Salam əziz dostlar, YouTube kanalıma abunə olan izləyicilər. Bugün Qobustana gəlmişik. Qobustan muzeyinə. Birinci muzeyə giriş edəcəyik. Sonra da Qobustan qayalarına gedəcəyik. Gəl. Qobustan muzeyi 2011-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə inşa edilərək istifadəyə verilmişdir. Muzeyin girişinə gəldik, yəni içəri daxil olduq. Bunlar turistlərimiz. Görək içəri görə nələr. Daxil olduq içəri. Nə də oldu? Bakın Türkçüdür. Ya canavar süper da. Canavara bak. Şey çağır. Ağzına açın bak. Görək içəriyə çəkək. Sən kimdir? Ya da sən düşdün kanka. Senin dostumuzla Ramana qalasını gedib çəkiş eləmişdik. Yenə gəlmişik Qobustan muzeyini çəkməyə. Ne deyir? Burada bir dənə yer var. Qobustanda aşkar edilmiş, hazırlanmış artefaktlar. Sümük artefaktlar. Daş dövrü mərhələsinə aiddir burada. Gözəl, güzel bir hayatın başlaması.
Qobustanda tapılmış bundan bitmək üçün istifadə daş. Biraz çayını da çəkək. Nədir belə görəsən? Hə. Burada stol olur, oturmaz. Burada bir dənə bağlayıblar. Yəni bu əmniyi də çəkərdim. Burada qalmaqdan saqqalı zad uzanır. Kimdir ki, bəs? Yazmırlar, nə deyilməsin. Əziz dostlar, gözəl yerdir, həqiqətən. Mən yəni xoşum gəlir də. Sizə görə gəlmişəm ha, yəni Bakıdan durub gəlmişəm Qobustana. İndi Qobustanımız indi, birazdan gedəcəyik Qobustan qayalarına. Daşları da çək. Rəsmləri çək, zəhmət olmasa. Hüseyn bəy. Taxta da olur valla. O vaxt odun idi, odundan. Daşı bir-birinə vururdular, bir dənə çəksə məlumat verir. O vaxtları mən buradan oxumuram, öz bildiyimə görə danışıram. O vaxtları spiska, necə deyim, qaz falan yox idi, daşları bir-birinə vururdular. Oradan qızılcımdan alov yaranırdı. Odun yandırırdılar, yeməyə pişirirdiler belə. Gəl. Elə bu qədər də ki, balaca yerdir. Hamısı çıxdı. Ölçümdən ayaq izlərini çək burada. Kimsə ayaqqabısı olmayıb, çorabına çıxardıb ayağına girsən. Amma çox iş ayaq var, 50 razmer deyəsən. Mən 42 inirəm. Çəkirsən. Ətrafı götürərdən izləyicilər görsün. Burada belədir, ancaq daşlar, qədim dövrdə. Zəhmət olmasa gələrdim bura. Nə yazılıb burada? Məhz burada dağların fantastik dağılma rayonunda, Qaya dənizi zolağında nəhəng daş qalıqları arasında qədim mədəniyyətin ən maraqlı abidələr kompleksi, qaya təsvirləri saxlanılmışdır. Bir dənə çəkirlər, şüşəli yerdir. Burada saxlanılıb da, bunun içində. Buradan baxmaq olar. Gör. Buradan baxmaq olar yəni. Toğay vulkanı, Torağay vulkanı belə çəkiblər, işarəni göstəriblər. Bu ərazidə yerləşir. Gedək. Buranı götürək. Üstünə yazılır. Sümüklər. Çək. Təliqinə əsaslanan buranı çək zəhmət olmasa, ofsunluq insanların təsir etmək istədikləri canlı varlıqları, əşyaları və ya prosesləri təqlid edərək dünyaya təsvir etmək cəhdidir. Əziz dostlar, girişdə buranı yaddan çıxdı çəkmək. İndi qaydırıq, muzeydən çıxmışıq. Buranı da çəkək, sizə təqdim edək. Orada ayağım palçıq oldu. Bura bir dənə stop elə, xahiş edirəm. Yollar palçıq olduğuna görə hazırda yağış yağır. O çox qabağa getmədi də. Qədim dövrdə belə işlər. Girək bura. Çadırın içini çək. Qardaşlarla çək. Şəkil yox, hər bir video çək. Yəni bunların içi belədir, hamısını çəkməyə ehtiyac yoxdur. Stop edin.
Əziz izləyicilər, əziz dostlar, Qobustan qayalarına gəldik. Bayaq muzeyə çəkildi, indi Qobustan qayalarına çəkildi. Bura birinci dəfə gəlirəm. Oranda çək, maşın park eləmə yeri də var ha, ödənişsizdir prosto. Orada gətirərsiniz. Sən xoşuma gəldi. Prosto acmışıq. Yəqin o kafedir də. Görən nə var orada. Keçmək olmaz. Keçmək olmasa bura niyə bağlayırsınız? Orada nəsə şey var, mağara kimi. Adam gedib baxar orada. Yağışlı havada gəldim ki buraları çəkeyim. İndi Qobustanı çəkirik. Biraz da mən düşüm də YouTube'da ancaq yolculuk çəkim. Ancaq yəni qayalıqlardır. Oradan da yuxarı idi, oradan gedə bilərəm. Gəlmiş yalnız daşlara baxmağa, bir də yolda. Necə qabaqda nəsə. Yağışda bir tərəfdən. Romantik havadır da bura. Nə romantik? Romantik nədir? Romantik də qalır. Sikinli havada. Əsl sevdiyimizlə gələ bilərsiniz bura. YouTube kanalıma baxırsınız əziz dostlar. Baxın. Fikrinizi də yazın, yəni rəy yazın, video necə alınır, qəşəngdir, pisdir. Bəlkə hansısa videoda səhv danışmışam, yəni hamısını yazın kommentə. Yormayın. Abunə də olmağı unutmayın. Bəli. Abunə olun ki, qəşəng həvəsə gəlim. İstəmirəm qalxaq buradan. Həvəsə gəlim, qəşəng. Daş qızır, daş düşüblər burada. Yəqin qarışqalar üçün yox qoyurlar. Biraz soyuq ya. Burada ilan var ya, Hüseyin. Devam çəkmədən. Ona görə bağlayıblar. İlan ola bilər. Ona görə bağlayıblar. Təhlükə var burada yəni. Diqqətli olun. Oy da, ona da aşağı çək. İlan olsa tükür tapam. Olmaz yəqin ki. Bizdə başqa heç yox. Bir şey versən səs var. Orada neysə var bilməliyim. Aramızda. Geri çəkmək olmaz. No entry. Keçmək olmaz. No entry. No entry, yəni keçmək olmaz. No. İngilislər üçün qoyublar. No. Sapı da belə. Yuxarıda çıxar. Çıxa biləyəm baxmaq. Yolcusa neysə var deməli. Maraqlı bir şey var yəni.
qılacaq görəcəksiniz ha. Yəni qaçaq. Qoyub qaçacam elə səndə. Nə dostsan. Ancaq qayıqlı oteldə gedirik. So, buraları belə. Amma deyəsən, Gedək hələlik stop eləmə əziz dostlar. Görək qabaqda bir yer var. Buranı çəkək. Çəkirsən, bax bir dənə ətraf çək. Arada bizdən başqa heç kim yoxdur. Ancaq yağış yağır. Soyuq, yağış. Qabağa ya. Aşağı da belədir, əziz izləyicilər. Hal-hazırda qayanın üstündə dayanmışam. Aşağıdan çəkirəm. Heç kim yox deyə bizdən başqa. Hüseyin də çəkəcək. Gedəyə buradı, yavaş-yavaş. Allah, orada yol uzanır, prosta yağış yağır əziz dostlar. Orada heç nə yoxsa. Oturmağa skameyka da qoyublar. Baxın. Daha gedək görək. Oturmağa yemək yer var, kafedən falan. Şəkil çəkdirmək qəşəng yerdir. Axır ki kafeyə tapdıq. Gedək orada oturaq görək nə olur. Burada çıxışdır. Salam xanım. Buradan sifariş verir yoxsa oturuq o? Burada ne istiyorsun? Burada sifariş verib kafedə oturuq da. Böyle kafede de benden burada da ne istiyorsun diye. Ancaq qutab verirsən, başqa yeməklər yoxdur. Etme göğü. Çayımız da var, şimdiyatımız da var. Ət qutab neçədir? Et tabi 4 manatı, göğüne pendir 3 manat. Başladım. Əziz dostlar, Qobustana olan gəzintimiz bitdi. YouTube kanalıma abunə olmağı unutmayın. İnşallah gözəl videolar gələcək, qabaqda olacaq. Prosta ki, abunə olmağı unutmayın. Bir də komment yazın, rəy yazın. Şərhlərinizi gözləyirəm. Sağ olun. Görüşmək ümidi ilə.